Azərsu yay mövsümünə hazırlıq işlərini başa çatdırıb. Qurum əmin edir ki, bu il yay fəslində paytaxt Bakının və regionların su təminatı əvvəlki illərlə müqayisədə daha yaxşı olacaq. Biz həm magistral xəttlərimizdə, həm anbarlarımızda, həm hidrotexniki qurğularımızda bir təftiş aparmışıq, araşdırma işləri aparmışıq. Yayın mövsümündə insanlarımızı normal, fasiləsiz, dayanıqlı içməli suyla təmin etmək üçün hansı tədbirlər görülməlidir? Artıq onların böyük əksəriyyətini yerinə yetirmişik. Xəttlərin qəzar hissəsinin dəyişdirilməsidir, mexaniki və elektrik avadanlıqlarının sazlanmasıdır, yağlanmasıdır, digər bu kimi işlərin görülməsi. Artıq biz yaya hazırıq və mən artıq statistik rəqəmimizi diqqətə çatdırmaq istəyirəm ki, son 20 gündə artıq təkcə Bakı şəhərini nə əvvəlki dövrünə, yəni harasa 20 gün əvvəlki dövrünə müqayisədə saniyədə 2 kub metr artıq su veririk. Çünki istilər düşüb, artıq insanlar suya tələbat artıb, insanlar yaşlıların suvarılmasında artıq bağ mövsüm başlayıb, suya tələbat artıbdır. Bununla belə bizim paralel işlərimiz davam etdirilir. Yəqin ki, 2 gün bundan əvvəl siz mətbuatda da elanımızı eşitdiniz ki, biz Hövsan idi, Qaraçuxur idi, Əmirzan da o qəsəbələrin suyasının yaxşılaşdırılması ilə bağlı 98 şərq su anbarında rekonstruksiya işlərini yekunlaşdırdıq, birləşmələr verdik. Artıq bu işlər demək olar ki, yekunlaşıb. Bax, indi hal-hazırda bizim durduğumuz 132 qərb su anbarı. Bura əsasən Oğuz Qəbələ, Bakı su kəmərindən gələn su ilə qidalanır və Yasama rayonunun böyük bir ərazisini su ilə təmin edir. Bura öz axınlı rejimdə işləyən bir anbardır. Yəni bura gələn su öz axınlı rejimdə şəbəkə ötürülür və bu anbarda elə biz içəridə çəkiş apararkən siz də gördünüz ki, orada kifayət qədər həcmli anbarlar tam doluydu. Yəni 4 metrə qədər su var idi seksiyalarda və bu onu göstərir ki, bu günləri biz dayanıqlı su təchizatını apara bilirik. Bu Yasama rayonunun böyük bir hissəsi bu anbar hesabına 24 saat fasiləsiz su ilə təmin olunur. Bu sosial şəbəkələrdə mətbuatda adətən bir fikir dolaşır ki, yay aylarında təmir gedir. Bax, sizdə hazırlıq prosesi ümumiyyətlə mövsümlərdən əvvəl mi başlayır, yoxsa bu yay aylarının düşməsi? Bizdə daim işlər gedir. Baxmırıq, yaydır, payızdır, qışdır, yazdır. Yəni ilin bütün fəslərində, bütün dövrlərində biz təmir bərpa işlərini aparırıq. Əgər bir hansısa bir xəttimizdə qəza baş veribsə, onu yayda olsa deməli aradan qaldırmı yaxmı? Onu qaldırmaq lazımdır. Və yaxud da ki, bizim belə deyim, bu layihələrimiz davam edir. Tam ki, layihə var ki, böyük layihədir. Bir il başa çatmalı layihədir. Nəyə biz yayda işləməyək, qışı yazımı gözləyək. Ona görə qışda da, yayda da, yazda da, payızda deyim ki, həmişə bizim işlərimiz davam edir. Amma əsas işləri bu rekonstruksiya, yenidən qurma, reabilitasiya işlərini çalışırıq ki, payız qış aylarında aparaq, yəni yaya hazırlıq dövründə. Yay vaxtında istər Bakıda, istər regionlarda fasiləsiz olan yerlərdə fasiləsiz, qrafiklə verilən yerlərdə qrafiklərə demək riayət eləməklə su təminatı olacaqmı və su ehtiyatlarımız buna imkan verirmi? Bizim imkanlarımız, yəni bugün bizim mövcud mənbələrimizin imkanları, məhsuldarlıqlara imkan verir ki, biz dediyiniz əraziləri normal su ilə təmin eləyə bilək. Yəni dediyim biz yaya hazırlaşmışıq, yəni çalışacağıq ki, bu problemlər minimum olsun, olsa da olsa əgər belə minimum olsun. Çünki xətlərdə qəza belə deyək, bu qaçılmazdır. Həmişə ola bilər, magistralda da ola bilər, şəbəkə xətlərində ola bilər. Amma o olsa da belə biz çalışacağıq qısa vaxt aradan qaldıraq ki, insanların su təchizatında problem yaranmasın. Amma biz onu əminliklə deyirik ki, 2019-cu ilin yay mövsümündə su təchizatı ötən ilkindən də yaxşı olacaq. Təbii ki, paytaxt əhalisini maraqlandıran bir məsələ isə evlərdə verilən suyun keyfiyyətidir. Biz bayaq da qeyd elədik ki, hazırda Yasama rayonu ərazisində yerləşən 132 nömrəli su anbarındayıq. 132 qərb su anbarı. Bax, elə buradan, bu anbardan su motorlardan istifadə olunmadan evlərə istifadə üçün vurulur. Bax, elə indi bu sudan özümüz də istifadə edib keyfiyyətini bir daha yoxlamağa çalışacağıq. Bəli, həmin bu sudu evlərə birbaşa vurulur və suyun dadı hiss olunmur. Təbii ki, dad dedikdə bura bir çox hallarda şikayət olunan xlordan söhbət gedir. Düzdür, mütəxəssislər suyun təmizləndiyini və evlərə təmiz şəkildə verildiyini deyirlər, amma onun miqdarı normaya uyğun olduqda bu birbaşa anbardan götürüb içdiyimiz suda heç bir xlor dadı və iyi hiss olunmur. Suyun keyfiyyəti ən aktual məsələlərdir, ən çox soruşulan məsələdir. Bizim həm Bakı şəhərində, həm regionlarda, Bakının qərb hissəsi, fərqi yoxdur şərq hissəsi, yəni bizim bütün mənbələrdən, bütün anbarlardan evlərə verilən suyun keyfiyyət göstəricisi standartlara tam uyğundur və burada heç bir problem yoxdur. Mən bir məsələ qeyd edirəm, məsələn ki, bugün Azərsu Səhmdar Cəmiyyəti bir xidmət təşkilatı olaraq suyun keyfiyyətinə cavab deyirsə, burada əhalinin sağlamlığı üçün suyun keyfiyyətinə nəzarəti Səhiyyə Nazirliyinin gigiyenə və epidemiologiya mərkəzi
həyata keçiririk. Onlar da mütəmad olaraq bax, bizim bu anbarların yuyulmasında iştirak edirlər, bunu aktlaşdırdıq, onlar nəzarət edirlər. İstənilən nöqtədən onlar nümunə götürüb yoxlama apardılar, çünki keyfiyyətən araşdırma apardılar, bizlə razılaşdırdıqları ərazidən, razılaşdırılmadıqları ərazidən bu kimi nümunələr götürülür, öyrənilir. Tam əminliklə deyirəm ki, suyun keyfiyyəti ilə bağlı heç bir problem yoxdur. Onların hamısı tam standartlar çərçivəsindədir. İnsanlarımız bu sudan çox rahat şəkildə istifadə edirlər, onu içə də bilirlər, böyük bir əksəriyyət içir. Anbarımızda mən su götürüb içəcəm, onlar bunun bir daha şahidi olsunlar. Bu həmin o sudur, yəni bugün Yasamal sakinlərinə verilən sudur. Sərinliyini də görürsünüz, yəni hər şey normal, qaydada hər şey normal. Ona görə biz Azərsu Səhmdar Cəmiyyət olaraq həmişə danışanda əminliklə qeyd edirik ki, suyun keyfiyyətinə bağlı bugünlər heç bir problem yoxdur. Mənbələrdə, daşımada, anbarlamada və faylamada.